Azərbaycanın dağı şəxsiyyəti Nəriman Nərimanov 1870-ci ildə Tiflis şəhərində anadan olmuşdur. 1890-cı ildə Qori seminariyasını, 1908-ci ildə Odessa Universitetinin tibb fakültəsini bitirmişdir. Azərbaycanın müsəlman şərqində nail olduğu bir çox ilklər, o cümlədən ilk konstitusiya onun adı ilə bağlıdır. Nərimanov hakimiyyəti dövründə Azərbaycan xalqının adət və ənənələrinə dərin hörmət vermiş, bütün dini və ənənəvi bayramlar rəsmi olaraq qeyri-iş gün hesab olunmuşdur. O siyasətçidən əlavə bir maarifpərvər və dramaturq yazısı kimi Azərbaycan tarixində mühüm rol oynamış, 1894-cü ildə Bakıda ilk qiraətxananı açdırmışdır. Ədəbiyyatçı kimi Azərbaycan milli romanının və ilk tarixi faciənin banisidir. Nərimanovun fəaliyyətində milli təmayül və millətin mənafilərini qorumaq üstünlük təşkil etmiş, o Azərbaycanda baş verən inqilabi proseslərə digər bolşeviklərdən fərqli münasibət bəsləmiş, yerli xüsusiyyətləri nəzərə almış və milli birliyə xüsusi diqqət yetirmişdir. Onun bu mövqeyi Bakı, Zəngəzur, Naxçıvan, Dağlı Qarabağ və Zaqatala məsələlərinin həlli zamanı özünü göstərmişdir. Nəriman Nərimanov ağır bolşevik sistemi şəraitində Azərbaycan hökumətinin demək olar ki, hüquqlarının məhdud olduğu şəraitdə ərazi bütövlüyünü qorumağa çalışmış və çətin olsa da buna nail olmuşdur. Nərimanov Sovet Rusiyasının iddialarına qarşı barışmaz siyasi xətt yeridərək xalqının hüquqlarını və maraqlarını, respublikanın müstəqilliyini qorumağa çalışmışdır. Nərimanov Azərbaycanın ərazi bütövlüyü uğrunda fəal və yorulmaz mübarizə aparmış və fəaliyyəti əksər hallarda uğurlu olmuşdur. Məhz Nəriman Nərimanovun siyasəti nəticəsində 1918-1920-ci illərdə olduğu kimi Bakı yenə də Sovet Azərbaycanının paytaxtı olaraq tanındı. Qarabağ, Naxçıvan və Zaqatala Azərbaycanın ərazi statusunda ilk dəfə olaraq beynəlxalq hüquq normaları ilə qəbul olundu. Bununla belə 1918-1920-ci illərdə İrəvan və Dərmət xanlıqlarının və Zəngəzur mahalının ərazilərinin itirilməsi bağışlanması haldır. Beləliklə, Nəriman Nərimanovun Azərbaycanın ərazi bütövlüyü uğrunda fəaliyyəti əksər hallarda uğurlu olmuşdur. Naxçıvan, Qarabağ, Zaqatala Azərbaycanın tərkibində saxlanılmış, Bakı Azərbaycanın paytaxtı kimi tanınmışdır. Nəriman Nərimanov Naxçıvanın Azərbaycandan qoparılmaması üçün Məğridən yol verilməsi uğrunda ardıcıl mübarizəsini davam etdirmişdir. Lakin Nəriman Nərimanov 1925-ci ildə müəmmalı şəkildə ölmüş və Moskvada Kremlin divarları yaxınlığında dəfn edilmişdir.